parodiyası gözəl ziyalımız Həsən Cəbrailov. Buyurun. Mən demək olar ki, dünyanın bir çox müğənnilərinin səsi ilə çıxış edə bilirəm. Parodiya eləyirəm. Bir çox xalqların dilində mən çıxış edirəm. Təxminən 100-ə yaxın xalqın dilində. Amma hər halda Şərq mənim üçün çox əzizdir. Azərbaycan başda olmaq şərtilə. Türk, İran, Əfqan, Orta Asiyadan, yəni Türkistan cümhuriyyətlərinin dillərində çıxış edirəm. Ərəb dilində. Amma siz buyurdunuz ki, Şəhriyarın, Şəhriyar öz səsi ilə ifa etdiyi Heydər Baba salam payı mənim üçün çox əzizdir. O, xüsus olaraq Heydər Baba, Mürünlar Şahında. Biraz bəhdi. Sinlər sular şaxın deyib axanda, Üzlər ona şah bağlayıb baxanda, Salam olsun şokətizə, elizə, Mənim də bir adım gəlsin dirizə. Sağ ol, çox sağ ol. Eləmirəm, çoxdandır. Jorsk da eləmək olar. İnşallah, inşallah görüşərik.